Selam dostlar. Bu videoda sabit cereyan bölmesinde hansı cihaz işleyer, yani bu tip suallar olur. K-Char'ın kapasa hansı cihaz işleyer, hansı cihaz işlemez. Bunu aydınlaştırmak için bir təcrübəyə bakacağım. Burada fikir verir sizə dövrə iki cereyan mənbəyi. Siz cereyan mənbəyini bu şekilde öyrənmişsiniz. Sadece burada biraz formaları farklıdır. 3 açar. Burada 1, 2 ve 3 açarı. Ve 3 ədəd elektrik lampasından ibarətdir. Hazırda dövrədən cərəyan keçmir. Bunun da səbəbi dövrənin açıq olmağıdır. Yəni açarlar üçü də açıqdır. Məsələn, açarlardan bu aşağıdakı açarı qapasam yenə dövrədən cərəyan keçməz. Çünki əsas hissə burada yuxarıdakı açardır. Bu açarı açıb yalnız yuxarıdakı açarı qapadıqda fikir verirsiniz lampalardan biri parlaq yanır. Digər ikisi isə közərmir, yəni yanmır. Əgər digər ikinci açarı kapasam, artıq cərəyan burada da bütövləşdiyinə görə aşağıdakı lampada yanır və bunların demək olar ki, parlaqlıqları eynidir. Çünki bunların müqavimətinə baxsaq, ikisi də 10 ohmluqdur. Burada üçüncü açarı da kapasam, artıq aşağıdakı lampalar da yanmağa başlayacaq. Yəni bu lampanın üçü də yanır. Buradan bizə aydın olur ki, bir cihazın işlemesi için onun iki tarafının da kapalı olmalı lazımdır. Yani cereyanın müsbət ve mənfi qütbü her ikisi ona çatmalıdır. Eğer bir taraf açıq olarsa, mesela deyelim ki bu yuxarıdakını açıram, yalnız buranı kapıram. Dikkat edilsin, aşağıdakı lampa yandı ama buradakı lampa yanmadı. Bunu biraz kenara çekip fikir veririz. Bu yanır. Ama buradakı ise işlemir. Səbəb odur ki, bir tərəf açıqdır. Burada müqaviməti sonsuz böyük götürüb. Çünki açıq dövrənin müqaviməti sonsuz böyük olur. Oradan cərəyan keçə bilmir. Bir də soruşanlar üçün deyim ki, proqramın adı FET proqramıdır. Buradan fizikaya ait müxtəlif təcrübələr apara bilərsiniz. Həm müəllimlər üçün, həm də şagirdlər üçün faydalı olar. Sağ olun, növbəti videolarda görüşənə qədər.